Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar. Bugünkü dərsimizdə könlən bacarmaq, bilmək, fiziki qabiliyyət bildirən könlən modal fe'limizi izah edəcəm. Bu adətən bacarıq, fiziki əqli qabiliyyət və eyni zamanda şans bildirən, yəni şansımıza olan hərəkətləri ifadə edəndə istifadə edirik. Və indiki zamanda biz bunu ilk öncə işlətməzdən əvvəl ümumi mənada daha da izah etmək istəyirəm. Könlən bacarmaq, bilmək, yəni ingilis dilinin kan modal fe'lidir. Gelegenheit, şans, fürsət mənasında, fähigkeit, qabiliyyət mənasında, yəni fiziki və ya da əqli qabiliyyət mənasında bildirilən sözlərdən biridir. Və indiki zamana görə təsvirlənməyə baxırıq. Ich kann gehen, mən gedə bilirəm. Du kannst kommen, sən gələ bilirsən. Yəni sənin ayaqların ağrımır, fiziki cəhətdən və ya da eyni zamanda şansın var, eyni zamanda gəlmə şansın var. Bu mənada da başa düşə bilirik. Er kann schlafen, o yata bilir. Onun yəni dedim, ağrısı yoxdur, canında bir dərdi yoxdursa və yaxud da bəzi adamlar var, şansı yoxdur yatmağa, onun şansı var, yata bilir. Yəni cəmaət gecə işdir, o isə yata bilir mənasında, er kann schlafen mənasında da başa düşmək olur bunu. Sie kann laufen, o qaça bilir. Yəni ayağı axsamır və ya da şikəst deyil, canı ağrımır. Artıq qaça bilir deyə bilər ki, Sie kann schon laufen. O artıq qaça bilir. Yəni əvvəl yıxılıb ayağı sınmışdı, indi düzəlib, sağalıb, indi isə qaça bilir mənasında. Və yaxud da onun artıq bu yarışlarda qaça bilmə şansı var. Yəni er kann laufen. Məsələn, qaça bilir, bu dəfə də qaça bilir, noch einmal. Sie kann noch einmal laufen. O bir daha qaça bilir, yəni onun şansı var bunu etməyə. Bir daha şans əldə eləyib nədəsə. Sonra gəlirik, es kann singen deyəcəyik burada. Es kann singen deyirik. Burada wir können es tun. Biz bunu edə bilirik, daha doğrusu biz onu edə bilirik mənasında. Biz bunu etmək imkanımız var, fiziki cəhətdən qabiliyyətimiz var. Tutaq ki, ağır bir daşı qaldıra bilirik, mənasında işlədə bilərik. Yəni, könt das machen, siz onu edə bilərsiniz. Siz onu, yəni edə bilərsiniz, deyək burada. Burada dedik, siz onu, bunu edə bilərsiniz. Edə bilərsiniz, və ya da bilirsiniz, və ya da edə bilirsiniz, və ya da edə bilərsiniz, yəni şansınız var mənasında işlədə bilərik. Sie können fliegen, onlar uça bilirlər. Yəni onlar artıq, yəni məsəl üçün burada quşlar da nəzərdə alıb danışa bilərik ki, balaca quşlar da məsəl üçün uça bilirlər, fiziki və ya da fiziki qabiliyyətləri var uçmağa. Sie können sitzen, siz otura bilirsiniz. Yəni şansınız var oturmağa. Yəni hər kəs ayaq üstə qalıb, amma bir dənə siz otura bilirsiniz. Yəni bunu şansınızı dəyərləndirin. Və yaxud da fiziki cəhətdən qüsurunuz yoxdur. Bəzi adamlar otura bilmir fiziki cəhətdən, amma siz bunu otura bilirsiniz. Yəni oturun, məsələn dincinizi alın mənasında işlədə bilirik. Sualına baxırıq. Kannst du heute irgendwo gehen? Məsələn sən bu gün harasa gedə bilirsən mi? Nein, ich kann heute nirgendwo gehen. Xeyr, mən bugün heç yerə gedə bilmirəm. Çünki ayaqlarım ağrıyır. Çünki fiziki cəhətim buna imkan vermir. Və yaxud da şansım yoxdur. Bunu etməyə şansım yoxdur mənasında. Biz bunu burada başa düşmüş olduq. Preteritum şühudi keçmiş zaman formamıza baxırıq. Ich konnte gehen. Mən gedə bildim. Yəni bunu mən şans tanıdılar, gedə bildim. Yaxud ayaqlarım ağrımadı və ya da qaça bilmədim. Heç bir fiziki qüsurum olmadı. Onun üçün sağalmışdım, artıq gedə bildim. Yəni əvvəl gedə bilmirdim, ayaqlarım ağrıyırdı və ya da fiziki qüsurlu idim və vəsairə deyə bilərik ki, indi sağalmışam, gedə bildim mənasında başa düşdük. The contest common, sən gələ bildin. Nə yaxşı, çox şükür, sən gələ bildin. Yəni ayaqların artıq ağrımır və yaxud da bir də şansın oldu, bir də gələ bildin. Noch einmal deyə bilərik burada. Noch mal, yaxud da noch einmal. Er konnte schlafen, o yata bildi. O yata bildi dedik. Sie konnte laufen, o qaça bildi. Es konnte singen, o mahnı oxuya bildi. Yəni səsi tutulmuşdu, indi səsi açıldı. Nə yaxşı ki, səsi açıldı, üçün mahnı oxuya bildi mənasında deyə bilirik. Wir konnten tun, biz edə bildik. Yəni bizim buna gücümüz çatdı və ya da şansımız oldu, bir də edə bildik. Ya kontet mahnı, siz edə bildiniz. Nə yaxşı, bax gördünüz mü, bacardınız, bir də etdiniz mənasında. Ya kontet mahnı deyəcəyik. Burada Sie konnten fliegen, onlar uça bildilər. Sie konnten fliegen, onlar uça bildilər. Cəhd etdilər, cəhd etdilər, axır ki alındı, uça bildilər. Sie konnten sitzen, siz otura bildiniz.
Burada da dediğin kimi bedeniniz ağrıyırdı, oturabilmirdiniz, ayaklarınız ağrıyırdı, imkan vermirdi, oturanda canınız ağrıyırdı. Artık nihayet ki sağaldınız ve oturma şansına sahip oldunuz ve oturabildiniz mənasında. Burada biz bunu başa düştük. Perfekt. İndiki bitmiş zaman formasında ya da nəqli keçmiş zamanda ich bin gehen können. Mən gedə bilmişəm. Yəni uza bir məsafəni gedə bilmişəm. Du bist kommen können. Sən gələ bilmisən. Nə yaxşı ki, sən gələ bilmirsən. Yəni, artıq yorğunluğun çıxıb, özü ələ almışsan və gələ bilmirsən də. Yəni, fiziki cəhətdən və ya da şansın olub gələ bilmirsən, nə yaxşı. Er hat schlafen können, o yata bilib. Artıq, məsələn, baş ağrısı yox idi, məsələn, olmayıb, heç bir sıxıntısı olmayıb, canında heç bir ağrı olmayıb və yata bilib mənasında. Sie ist laufen können. O qaça bilib. Deyirdilər ki, o yıxılıb, ayağı sınıb, amma bir həftədən sonra özünə gəlib, bir iki aydan sonra özünə gəlib, artıq qaça bilib. Bu yarışda o qaça bilib. Əvvəlki yarışlarda qaça bilmirdi, çünki ayağı axsıyırdı. Sie hat singen können. O mahnı oxuya bilib. Deyirlər ki, əvvəl onun səsi tutulmuşdu, oxuya bilmirdi. Amma indi isə oxuya bilib. Yəni mahnını çıxıb, kürsüdən mahnı oxuya bilib. Wir haben tun können. Biz edə bilmişik. Biz nə isə edə bilmişik. İndi burada tamamlığını verməmişəm. Wir haben tun können. Biz edə bilmişik mənasında. Biz bunu burada başa düşə bilərik. Ihr habt machen können. Siz edə bilmişsiniz. Məsələn, nə yaxşı ki, bunu edə bilmişsiniz, məsəl üçün də, yoxsa hər kəs sizə güləcəkdir, deyəcək ki, zəifsiniz və s. Sizin fliegen können, onlar uça biliblər. Məsəl üçün, əvvəl, məsəl üçün, təyyarə ilə gedə bilmirdilər, təyyarədə nasazlıq var idi. İndi düzəlib, nə yaxşı ki, artıq uça biliblər, desəz, sizin schon fliegen können, onlar artıq uça biliblər, təyyarədən və problemlər həll olub, uça biliblər. Sie haben sitzen können, siz otura bilmişsiniz, nə yaxşı, məsəl üçün, əvvəl qəzaya düşmüşdünüz, məsələn, ora buranız ağrıyırdı, tutaq ki, otura bilmirdiniz, indi nə yaxşı artıq otura bilmirsiniz, mənasında biz bunu burada başa düşürük. Ich habe gekonnt, mən edə bilmişəm, bu o deməkdir ki, hər hansı bir ağlımızda tutduğumuz hərəkəti edə bilmişik mənasında, biz bunu burada ich habe gekonnt, mən bunu edə bilmişəm mənasında işlədirəm. Ich werde sprechen können, mən danışa biləcəm, yəni özümə inanıram, mənim danışıq qabiliyyətim, heç bir problemim yoxdur, danışa biləcəm. Yaxud da ki, bir də şansım var ki, danışa biləcəmə, şans verə bilər ki, bir də danış. Du wirst kommen können. Sən gələ biləcəksən. Yəni, yollar açıqdır və yaxud da ki, sənin heç bir fiziki qüsurun yoxdur. Mən deyirəm ki, yox, mən gələ bilməyəcəm, ayağım ağrıyır. Kimsə də mənə deyir ki, yox, sən gələ biləcəksən, sənin ayağında heç bir problemin yoxdur, canında heç bir ağrı yoxdur, burası gələ biləcəksən, problemin yoxdur, cəhd elə bilənə. Er wird schlafen können. O yata biləcək. Artıq onun baş ağrısı yoxdur. Dərman içib və s. yata biləcək. Sie wird das machen können. O bunu edə biləcək. Artıq özünə əmindir, özünə inanır və gücü də var, fiziki şansı da var və şansı da var, fiziki qabiliyyəti də var. Es wird dorthin fahren können. O oraya gedə biləcək. Maşını sazlı yerindədir və yaxud da özü də maşın sürməyi artıq öyrənib, artıq ora gedə biləcək, yaxud da mənim maşınla ora gedə biləcək. Buna imkanı var, şansı var. Wir werden das tun können. Biz bunu edə biləcəyik, yəni özümüzə güvənirik, özümüzə inanırıq, biz bunu edə biləcəyik. Wir werden es kaufen können. Siz bunu sata biləcəksiniz, yəni şansınız var. Yəni, siz buna bir sahibsiniz, yəni reklamınız güclü gedib mənasında. Sie werden das schreiben können. Məsəl üçün, onlar bunu yaza biləcəklər. Balaca uşaq idilər, əvvəl yaza bilmirdilər, artıq öyrəniblər, artıq bundan sonra yaza biləcəklər. Sonra, Sie werden es verkaufen können. Onlar bunu, siz bunu sata biləcəksiniz. Yəni, sizin satma qabiliyyətiniz olacaq. Yaxud da indi təcrübəsizsiniz, amma biraz cəhd eləsə sata biləcəksiniz. Yəni də gələcəkdə biz bunu işlədirik. Burada olacaq, burada dedik ki, burada werden olacaq. Ich kann olacaq burada. Ich kann, bu formada işlədəcəm bunu. Ich kann mit dir, ne dedəcəm burada? Ich kann mit dir morgen treffen, ya? Treffen. Mən sabah səninlə görüşə bilirəm. Mən sabah səninlə görüşə bilirəm. Ich werde mit dir morgen treffen können. Mən səninlə sabah görüşə biləcəm. Yəni, mənim buna şansım var, gəlmə imkanım var. Bu nə deməkdir? Ich habe Fähigkeit, das zu machen.
Fiil qaydı haben etwas zu machen. Neyse etmeye imkanı olabilmek. Fiziki cihetten, əqli cihetten qabiliyeti olabilmek. Bir de şansı olabilmek. Bunu biz böyle başa düştük ki, dürfen adeten icazesi olmak demektir. Können ise fiziki ve şansını alan, yani şansı olabilen bir şey, fiziki kabiliyeti ve şansı olan insanlar adeten bundan istifade edir. Yani könnenle istifade edir. Ve bunu biz daha ince formasını, fiillerin daha ince formasını inşallah biz konjüktif sıvayda işleyeceğiz. Ve konjüktif sıvay mevzusunda inşallah fiil isbat mevzusundan sonra yani modal fiilleri kurtarıp, fiil isbatı kurtarıp ondan sonra konjüktifleri inşallah işlemeye çalışacağız. Dinlediğinize göre bir daha teşekkür ederim. Kanala abone olmayı da unutmayın. Sağ olun.